Lahıc sənətkarları istedad və bacarıqları ilə, bütün dövrlərdə hazırladıkları müxtəlif məişət əşyaları ilə alıcı zövqünə oxşamış, insanları heyrətləndirə bilmişlər. Lahıc miskərləri arasında xüsusi peşəkarlığı ilə ad san qazanmış Əliyev Kəbliyi bu günlərdə tamamladığı əlişlərdən birini nəhəng samavarı sosial şəbəkə vasitəsilə ictimaiyyətə təqdim etmişdir. Lahıc sənətkarları istedad və bacarıqları ilə bütün dövrlərdə hazırladıkları müxtəlif məişət əşyaları ilə alıcı zövqünə oxşamış, insanları heyrətləndirə bilmişlər. Əlişləri ilə dünya miqyasında tanınan şöhrət sahibi olan Lahıc miskərləri bugün də nəsildən nəslə ötürülən sənətkarları hesabına daha dəyərli, heyrətamiz əşyaları hazırlamaqdadırlar. Lahıc miskərləri arasında xüsusi peşəkarlığı ilə ad san qazanmış və artıq haqq dünyasında olan miskər Hacı Nağının oğlu Kəbliyi Əliyev bugünlərdə tamamladığı əlişlərindən birini nəhəng samavarı sosial şəbəkə vasitəsilə ictimaiyyətə təqdim etmişdir. Nəhəng samavar 2 metr 20 santimetr hündürlüyündədir. Diametri 3 metrə bərabərdir. Dedim uşaqlara ki, oğluma danmay. Gəl, mənim də yaşım keçib, 55 yaşım var. Dedim ki, gəlin birini götürək, bir böyüyünü düzəldək bunu. Getdim onun, ola da razı oldu. Dedim ki, qoy, gedim materialını zaten aldım, gətirdim materialı Bakıdan. Hər yeni hər şeyin hazırladım, qalayının zadını, kediyocunu çəkdim, neçə aya qutaracağım onu, diametri hesabladım hamısını. Deməli, bu samavar 20 hissədən ibarətdir. 20 fərqli parçaların canlanmasından alınan bu nəhəng samavarın 250 litr su tutan gövdəsi var. Usta bu nəhəng samavarın ayaqda durmasına qardaşı oğlu Hacı Əliyevlə birlikdə 6 ay vaxt sərf edib. Lalə Əliyeva, Rafiq Həsənov, İlçin Məlikov, Dünya TV.